Salamlayıram hər kəsi. Elçin Əlibəyli tanınmış teleaparıcı. Tanıyırıq onu çox yaxından. Onun qardaşı Martın 22-sində Abşeron saray yolunda Martın 22-sində avtoqəza nəticəsində dünyasını dəyişdi. Maşında özü idarə edirdi. Maşında Respublikanın xalqı Mehriban Zəki və onun Oktayın həyat yoldaşı, əməkdar artist Dilarə Əliyeva da var idi. Və qardaşınla bağlı İlkin Əlibəyli nələri söyləyib? Deyir ki, Oktay Əliyevin ürək xəstəliyindən əziyyət çəkdiyini insanlar deyir. Amma o deyir ki, qardaşı heç bir ürək xəstəliyindən əziyyət çəkmirdi. Böyük itkidir. Ən son 2 gün öncə görüşmüşdük qardaşımla. Hadisədən 1 saat öncə xeyli telefonla danışdıq. O mənim böyük qardaşım idi. Atamdan sonra böyüyüm idi. İlkin Əlibəyli belə bir etiraf idi. Ürək xəstəliyinə əziyyət çəkmirdi. Əsaslanmamış məlumat yayıblar. Qardaşım heç bir əməliyyat olunmayıb. Halbuki tez-tez sosial şəbəkələrdə rast gəlir ki, deyirlər ki, Oktay Əliyev ürək əməliyyatı keçirib. Patoloji anatomiya birliyindən aparılan araşdırmadan da məlum olub ki, ürəyində heç bir qüsur olmayıb. Nə olubsa qəflətən olub, aldığı güclü travmadan dünyasını dəyişib. Yəni o ürəyi əməliyyatı keçirməsi heç bir təsdiqini tapmayıb və əsasızdır. Bunların hamısını tanımış teleaparıcı Oktay Əliyevin qardaşı İlçin Əlibəyli söyləyib. Məndən bu qədər, sarı səhvəm.